İstanbulda Azərbaycan Diasporuna Dəstək Fondunun təqdimat mərasimi keçirilib. Tədbirdə çıxış edən Diasporla İş üzrə Dövlət Komitəsi sədrinin birinci müavini Vali Hacıyev ermənilərin davamlı olaraq Türk millətinə qarşı törətdikləri ağır cinayətlərdən bəhs edib. O, Azərbaycan və Türkiyənin tarixində baş verənlərin istər ictimai, istərsə də sosial şəbəkələrdə dünyaya çatdırılması istiqamətində işlərin artırılmasının vacibliyini vurğulayıb. O da diqqətə çatdırılıb ki, Ulu Öndər Heydər Əliyevin başlatdığı uğurlu siyasi yol bugün Prezident İlham Əliyev tərəfindən davam etdirilir. Bütün sahələr üzrə sürətlə inkişaf edən Azərbaycan regiondakı mövqeyini daha da gücləndirir.